çeviren adam millet devletini sevir, halkını sevir. Bunları gören bu taraf, onlar telefonla mesajlaştırdılar. Gördüler yok, burada devletin aleyhine, devlet başına aleyhine şuar seslenmir. Dərhal buna, ama burada yaxşı olardı ki, həmin deputatlar da, ne olar şimdi, hamısı Ramiz Mehdiyevin sokurma gedir, təyin olmurdu. Bir vicdanınız oraya, da çıxardınız oraya. Bir onu da çıxardınız, ürününüz çıxardınız. Veyahut da ki, malumlar çıxardı oraya. Veyahut da spiker özü çıxardı. Bu böyle bir böyük kütlərini de yersiz bırakmaq olmazdı. İndi biz siyasiler çıxsaydık qabağa, bizi qınayardılar, bizə deyirdiler ki, bunlar siyasi xalqdır. Ve biz de öz salahiyyatımızı, özümüzün böyle deyik, müfəssəl əsgər olmağımız barədə qol çəkmişik, imza atmışıq ki, müharibə dövründə biz prezidentin əsgəriyik. Ama orada bir dənə axsaqqal lazım idi. Sizi inandırın ki, o axsaqqal olmadığına görə, o dövlətdən bir nəfər orada olmadığına görə, hansılar kimler nəcər düşünür, məni qırmırlar qınasında, ama orada dövlətin bir adamı olsaydı, çıxıb orada o millətə minnətdarını bildirseydi, xahiş eləsəydi ki, daha çox sağ olun, dəstəyiniz bəlli olur, dəstək lazım idi. Acaba dünyada gördülər ki, Azərbaycan dövlət başçısının xalqla birliyi var. Xalqınla dövlət başçısı bir yerdədir. Kərmalarları, Həsən Cəmilləri, nə bilim, obisləri, obisləri, babanın o müxalifətini, obisi deməsindən asılı xalq prezidentini sevir. Bunu dünyaya bir subut elədik. Bu bizler bu müharibə ərəfəsində, ermənilərin bizə bu hücumu ərəfəsində bu bizim için çok önemli idi. Düzdür, xaricilər mənim bizim yoxdur, gedib sahib üstə qədər evdə yatır, məsələn, aldığı qızın dədəsindən qorxur, ermənidən söz deyənmir. Bizim vicdanımız, bizim başqa sahələrimiz. Biz bunu dünyaya subut eləməliydik və elədik də. Amma axırda bu qüvvələr, hansı ki bugün hakimiyyət arzusundan yatıb duranlar, alışanlar, bunların bir gün 200 ondan qabaq verdiyi müsahibələri təhlil edən hər şey ortadadır. Məsələn, onlar deyirdilər, siz bir gün 2 gün ondan qabaq Həsənov Cəmil açıq şəkildə Vaşinqtonla Sevin Göçməqizin televiziyasında Azərbaycanda bu olacaqdı, Azərbaycan xalqı heç vaxtı buna dözməyəcəkdi, xalq qalmalıdır küçələrə, xalq filan yerlərə hücum eləməlidir, bu olmalı, bu olmalıdır, bunu mesajını verdi. Oradan Qənimət Sahid, oradan o Avropada yayılan o özünün adını blogger qoyub, hərəsi əlində bir telefon Azərbaycan xalqı, məsələn orada nə oğludur, axşama da televizor orada telefonda verir Cəbrayıldan olan keçmiş başnazirin Müavin Ələsənovun qohumu, Orduxan, bu açıq şəkildə deyir ki, heykəlləri dağıdın. Açıq şəkildə, bunu istimdaka, bunu bir savadlı adam, ya savadsız adam da bilir. Oradan Kərim Oğlanlı demən ki, sadəcə ki, müsahibələrinə baxın. Yox, bu ana müxalifət. Hər şey qoyur qırağa, dırnaq arası. Maskalanır, kodlanır. Deyir ki, biz hər şey biz ordumuzun yanında, amma danışır, danışlar orada, ben YouTube'da da cinsinler basın. Amma biz, bu prezident belədir, belədir, bu ermənilərə mesaj verir. Daxı bilirsiniz, bunun da arvadı Samara xanım da bir tərəfə ermənidir. Onun da oğlu gedir Londonda, indi o barlarda özü kimi o başqa pis işlərlə məşğuldur. Bunu da bölümü yerə soxun. Bunun da evladı ilə oğlunsa gəlsin, gəlsin Dağlıq Qarabağda, elə Tavuzda biz onu erməniyə daşı uşaqlarına da buna güllasın. Atmıyordur. Və bu deyir ki, Azərbaycan köhnə silahları. Sən ermənilərə pas verirsən ki, Azərbaycanın silahı köhnədir. Hardan bilirsən? Və gör nə deyir, deyir Ali Başkomandan bizə hesabat verir. Sən kimsən, sən hara-hara bığasısan, sən gəlsin, sənin üçün böyük ermənilərə Ali Başkomandan hesabat vermir. Yaxşı, bunlar görünürdü. Göründüyü halda bizim büyük mavzu orqanlar niyə imkan verirdilər ki, orada birinci çəkilməlidir Milli Məclisin qabağında, barikada qurulmalıdır. Onlar bilirdilər ki, axı bu 5-ci kolonu çıxartdıqları adamlar, baxmayaraq ki, qoca da olsalar, başları görə də titrəsələr, kabinetdə pampesdən da tutsalar, bir o vəzifə hərisindən ötəri ölürlər. Ölürlər. Deyir, ne edirlər ki, qaydaq. Görükür bu. Və burada da bütün axı bu komanda görükür nədir? Bunu görməliydilər və görməliydilər ki, bu ermənilərlə bir olan, Azərbaycanın bu 5-ci kolon üzvləri, əksəriyyəti qohum əqrəbası erməni olanlarla, İrəvanla, Vaşinqtonla, dünyada diaspor, erməni diasporasında bu yerdə olan insanlar Azərbaycan təxribat törətməyə hər an hazırdır. Hətta bunların belə bir planı yoxdur ki, oradan da telestudiyanı hədə tutsunlar. Orada Kərim Əvəli evdə kostümü zədə gelib hazırca oturmuşdur, kostümü qara gəlmişdir. Ki, pusatsa orada bunu çağıracaqlar, bu gedəcək, orada artıq bayraq qaldıracaq ki, biz hakimiyyəti aldıq. Yəni, indi belə bir plan mı var? Bəli, belə bir planları var bunların. Axı, bu, sən götürmüşsün, təhlil eləsinlər. Bu, Allah qala başı verib ki, insanlar da bizim başımız işləyir, Elmar Məmmədə görə baş işləməsinə baxmayaq. Bizim başımız hiç ağrımız kəsir, biz təhlil eləməyi bacarıq. Götürün, bir həftə ondan qabaq, xaricdə olan Həsənov Cəmilin çıxışını, Kərim Əvəlinin çıxışını,
digərlərin çıxışlarını və orada hansı ki digər kanalları mən bilmirəm adlarını hamısı axşama da gedirlər orada keçmiş polkovniki məsələn keçmiş falan kəsləri falan kəsləri səfirləri səfirləri yığıblar ki bunu eləyin bunu eləyin biz bunu eləsək belə olar biz gəlsək Ermənistanlı buraları belə eləyəcək belə belə axı şairə verilir ya biz gəlsək biz gəlməyin yolu buydu ki bunların vasitəsilə orada mən ad çəkmək istəmirəm. Hüquq mühafizə orqanları indi hal-hazırda istintaq gedir. Orada tutanlar bir sadəcə ifadə verəcəklər. Türk Xalq Cəbhəsi. Xalq Cəbhəsi, Milli Şura, Azərbaycanın xəyanətkarlı qüvvələr, 5-ci kolonun ağsaqqalının tapşırıqları çıxacaqdır. Yəni Mamadiyarovun evdə elə belə oturmamışdı ki. Yəni xaricdə desin ki, görürsünüz, mən heç bir şey eləmədim. Mən sizə, bir cəhə danış verirəm sizə, bəs, orada parolla verir. Bu parollar açılmalıdır. Yəni burada söhbət ondan gedir ki, biz bugün dövlətimizi aparıb 5-10 dənə gədə-gülüyə qurban verənmərik. Kərim Avalı kimi özünü idarə edə bilməyən bir gədiyə biz qurban verənmərik. Həsənov Cəmili nə soruşan lazımdır ki, gedib 10 ayda oturursan erməni mələrinin yanında. Yaxşı, sən də hansı pulursan? Biz orada indi qızının qaynatası, qızının əri vaxtilə burada Sokarda olubdur, Sokarda işləyibdir, böyük pulları var erməni. Onun insan, oradan da Azərbaycanın əleyhinə başqırsan, ot püskürsən. Sən hansı maliyyə hesabına, sorusun pulunla, bəlkə ermənilərin pulunla, yəni bunların hamısı, deyirsən, biz sənə də ideoloji böyük bir müharibə gedir. Kim ideoloji müharibədə uddu, səncərdə də olacaqdır. Bunları bir cəhəyin siz görürsünüz mü ki, bugün ermənilər haqqında bir kəlmə söz desinlər? Yox, eşitmişsiniz, ola bilər, mənim qulağım kağıdı gözümdə kördü, mən eşitməmişəm. Cəmal sənə bir dəfə deyib ki, ermənilər işğal edibdir Azərbaycan torpaqlarını. Kərim Avalı bir dəfə deyib ki, Ermənistan Azərbaycan torpaqlarını işğal edib. Yox, hətta öhdəçilik götürür. Hətta öhdəçilik götürür ki, siz mənə hakimiyyətə gətsəniz, ay erməni pərəst qüvvələr, mən Dağlıq Qarabağı xan kəndində verəcəm sizə. Gedin o protokolları açın, baxın, xaricdə bunların danışıqlarını açılsın, baxılsın. Yəni bunun Kərim Avalı ilə bilir ki, sənin yanında oturanlar hamısı bizə danış verir, bizim adamlarımızdır. Sən nə bilsən, sən orada hansı yatdığın yeri də nətər yatsan, mən də biz bildik. Sənin nəfəs nə alıb getdiyini biz bildik. Yəni biz satqın deyilir sənin kimi. Biz sənin mən imkan vermərəm ki, sən gələsən bazarda. Səni bir dənə süpürgəsinə qoymaq olmaz Azərbaycan. Sən xəyanət edirsən. Elçibəyə xəyanət edən adam öz liderinə. Yadınıza gəlir, Azadlıq prospektində olan Azadlıq qəzetində Elçibəyi kabinetə buraxmadılar, ayaqları yerə qoydular. Həmin insanlar da. Bunlardan nə görmək gözləmək olar? Kərim Avalı dövlət katibidir, onun otağına etajında oturub getmək adam xəyanət çəkildi. Tanıdı. Bunlar bu cür xəyanət çəkildi. İçində bunların bir dənə balaları gedib orada ermənilərlə vurur. Mənim kimlərim oğlu milli qəhrəmandır, şəhid olub. Dağlıq Qarabağ orada vuruşublar, ölüblər, şəhid olub milli qəhrəmandır. Mən onların bir cəcil əlləri yoxsan ki, hansıların qohumları gedib şəhid olub. Yoxdur. Ona görə də biz bugün cənab prezidentin o günkü müşavirədə, dünənki müşavirədə etdiyi çıxışlar Azərbaycan xalqı üçün böyük bir tarixdir. Mən bu cür düşünürəm. Azərbaycan hakimiyyətinin daxilində kimlər nə yuvanın quşudur? Bu açıldı, qoyuldu ortaya və bunu artıq gedilməlidir. Bunu deyir, yaralayıb buraxmaq olmaz, ilanın quyruğunu işləyib buraxmaq olmaz. Bunları bu cür buraxmaq olmaz. Yılmanmaq ölkəsinin evində olsun, xaricə danışmış. Azərbaycanda bu yoxdur, o yoxdur, siz də var, filan yerdən hücum edin. Və yaxud da ki, o birisi qoca geçsin, oradan o bir məlumat versin. Və yaxud da ki, onun əlaltıları başqa yerdən. Yaxşı, bunlar haradan bilir? Prezident aparatında bir dənə məsələ olan kimi, Zahir Qüqənimətin əlindədir. Deyir ki, elə məlumat verir ki, o bir saatdən sonra Azərbaycanda hücum edin. Bunu kimlər verir? Bunlar verir. Yəni, bu məsələ. Dəyərli tamaşaçılarımız və